1428. il fevralın 10'unda, 1. Nikolay ile Fethi Şah Qacar arasında bağlanan Türkmençay müqaviləsinə əsasən, Azərbaycan ərazisi Araz çayı sərhəd olmaqla şimal və cənub hissələrinə bölündü. Ermənilərin şimali Azərbaycana köçürülməsi 1828-ci ildə imzalanmış Türkmənçay müqaviləsindən sonra demoqrafik vəziyyəti dəyişdirmək məqsədi ilə şimali Azərbaycana Osmanlı dövləti və indiki İran ərazisindən kütləvi şəkildə ermənilər köçürülməyə başlandı. Eyni zamanda Rus işğalını qəbul etməyən yerli türklərin müəyyən hissəsi Osmanlı dövlətinə İndiki İran ərazisinə və Şimali Azərbaycanın mərkəzi hissəsinə köçdülər. Dərbəndin itirilməsi 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirildi. İrəvanın itirilməsi və Ermənistanın yaranması. Tiflisdə qərarlaşan Azərbaycan hökuməti yeni yaranmış Ermənistan Respublikasına 9000 kvadrat kilometrlik ərazisini güzəştə getməyə məcbur edildi. Borçalı, Qarayazı və Zəngəzurun itirilməsi. Azərbaycan Demokratik Respublikası Sovet Rusiyası tərəfindən işğal edildikdən sonra Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirildi. Azərbaycan türklərinin Ermənistandan köçürülməsi Sovet hakimiyyəti dövründə Təkcə Ermənistan ərazisindən təxminən 400 minədək Azərbaycan türkü öz yurdlarından Azərbaycan Sovet Sosialist Respublikası ərazisinə zorla köçürülmüşdür. Qarabağ və ətraf rayonların işğalı 1992-ci ildən sonra işğal olunmuş ərazilərimiz